Amerika Birləşmiş Ştatları sanksiyalardan yeni müharibə vasitəsi kimi istifadə edir. İran prezidenti İbrahim Reisi BMT Baş Assambleyasının 76-cı sessiyasında çıxışı zamanı belə deyib. Vurğulayıb ki, ölkəsinə qarşı neftin milliləşdirildiyi gündən başlayan sanksiya siyasəti hələ də davam edir. O, eyni zamanda Ağ Evin bu addımlarının uğursuz olduğuna da diqqət çəkib. Reisi ölkəsinə dərman ixalına qoyulan məhdudiyyətlərin qanunsuz olduğunu bəyan edib. İran lideri Birləşmiş Ştatların etibarsız dövlət olduğunu, onların heç bir sözünə inanmadıqlarını qeyd edib. Amerika Birləşmiş Ştatları öz davranışını dəyişdirməli olduğu vaxtda dünyaya qarşı mübarizə tərzini dəyişdi. Onların sanksiyalardan yeni bir mübarizə üsulu kimi istifadə cəhdi. Bu yolla başqa dövlətlərə təzyiq göstərmək istəyi uğursuzdur. Ölkəmiz regiona kənar müdaxiləni istisna edən əməkdaşlıq mexanizminin tərəfdarıdır. Digər dövlətlərin müstəqillik və ərazi bütövlüyünü dəstəkləyirik. Xarici dövlətlərin istilası və hücumları bitməlidir. Amerika Birləşmiş Ştatları çox etibarsız dövlətdir. Konqresə hücum və Əfqanıstandakı vəziyyət buna sübutdur. Qərbin öz siyasətini digər xalqlara tətbiqi dövrü bitib. İraq və Suriyada demokratiyaya mane olan da onlardır. Vaşinqton hər iki ölkədən öz istəyi ilə çıxmayacaq, çıxarılacaq. Onların liderliyinin və ya nə qədər güclü olmasının fərqi yoxdur. Hər kəs özünə güvənən xalqların digərlərindən daha güclü olduğunu görəcək.